Axı kişi dostunun dinindədir. Axı insan dostluq elədiyinə, yaxınlıq elədiyinə, birlikdə oturduğuna, birlikdə durduğuna uzlaşır. Ona görə artıq vaxt var idi, zaman var idi, insanlardan bəyan istəyirdilər ki, filan kəs nə tərdir, filan kəsin ab-havası, filan kəs necə yaşayır. Amma indi ona artıq o qədər də ehtiyac yoxdur. Hətta müsəlmanlar öz aralarında da belə oturub durduqlarına baxanda bilinir. Həyası olmayan oturub durandan sən nə gözləyəsən ki? Əgər onun da həyası olsaydı, onunla oturub durmazdı axı. Özü də o şəxs ki, Allah Resulü axı deyib ona, nə istəyirsənsə, utanmırsansa, utanmayan sənə heç nə verməz. Ona görə də müsəlmana lazım olan, müsəlmanın üzərində boyunda vacib olanlar ki, yalnız özünə fayda verənlərlə, yalnız özünə fayda verənlərlə oturub bulsun. Hə, bəli, o həyasına naqislik olana sən fayda verə bilirsənsə, başqa məsələ. Əgər həyasına naqislik olanı islah edə biləcəksənsə, onun o xəstəliyini sən şəfa verə biləcəksənsə, Allahın izni ilə, hə, bu artıq başqa məsələdir. Amma çox vaxt əks olur. Çox vaxt müalicə eləmək istəyən insanlar olur ki, sən də özləri xəstəymiş. Müalicə eləmək istəyir. Kiminsə naqisliklərini aradan qaldırmaq istəyirmiş. Amma qardaş xəbər yox idi ki, özü xəstə idi. Və daha da xəstələnir. Səndə həya problemi yox idi. Amma o naqislə oturub durduğuna görə ondan da bir pay götürdün. Çünki şeytanın məğlub elədikləri və xüsusilə də o şeylərdə məğlub olmaq ki, yaraşmır. Artıq daha da alçalacaq. Çünki hərdən bəzi müsəlmanların, bəzi qardaşların dilindən bəzi sözlər eşidilir ki, insan xəta eləyəndir. İnsan da səhv eləyib, qardaş da səhv eləyib, insan xəta eləyəndir. Qardaşım, hər xətanı müsəlman eləyə bilməz. Peyğəmbər sallallahu əleyhi və səlləmə soruşulduğu müsəlman zina eləyər, dedi eləyər. Mömin daha doğrusu. Dedi bəs filan günah eləyər. Filan günah eləyər. Amma yalan? Dedi mömin yalan danışmaz. Demək bunu göstərir ki, müsəlman hər yalan eləyə bilməz. Hər günah, hər xətanı elə, adına qoyarsan ki, insan da xəta eləyib. Elə şey yoxdur qardaşım. Belə qayda yoxdur.